Koronavirus infeksiyasına yoluxanların sayının çoxluğu nəzərə alınaraq ölkənin 8 rayon 2 şəhərində, o cümlədən Quba və Xaçmaz rayonlarında sərt karantin rejiminin tətbiqi noyabrın 7-sindən 23-ünə kimi nəzərdə tutulurdu. Lakin operativ qərargahın yeni qərarına əsasən bu müddət dekabrın 7-sinə qədər uzadılır. Sərt karantin rejiminin qüvvədi olduğu müddət ərzində həm Quba, həm də Xaçmaz rayonlarına giriş-çıxış məhdud olaraq qalacaq. Yalnız xüsusi təyinatlı və yük avtomobillərinin hərəkətinə icazə veriləcək. Əvvəlki günlərdə olduğu kimi ictimai nəqliyyat da fəaliyyət göstərməyəcək. Yeni qərarda yenilik isə tibbi maska ilə bağlıdır. Artıq açıq havada da tibbi maskanın istifadəsi zəruri olub. Bununla bağlı şöbə əməkdaşları rayon ərazisində reydlər keçirirlər. Rayon sakinlərinə tədbiq olunan qaydalar barədə geniş məlumatlar verilir. Gördüyünüz kimi hər iki rayonun giriş və çıxış hissələrində postlar qalıb. Və bu postlarda rayon ərazisində daxil olmaq istəyən sürücü və sərnişinlərin sənədləri yoxlanılır. Aidiyyət üzrə qeydiyyatdə olduqları ünvanlara yönləndirirlər. Əgər digər rayonlardan rayon ərazilərinə daxil olmaq istəyən sürücülər olarsa, onlar geri qaytarılırlar. Həmçinin Quba və Xaçmaz rayonlarında aptek və ərzaq mağazaları istisna olmaqla digər yaşa obyektlərinin fəaliyyətinin tam dayandırılması qüvvədə saxlanılır. Quba rayon icra hakimiyyəti yanında operativ qərargahın üzvü Daryal İbrahimov Real açıqlamasında bildirib ki, son günlər rayonda virusa yoluxanların sayının artması səbəbindən mübarizə tədbirləri daha da gücləndirilib. Rayon üzrə 140 mobil qrup fəaliyyət göstərir, hansısa ki rayonumuzun bütün ərazisini yaşayış məntəqəni əhatə edirlər. Həm rayon icra hakimiyyəti başçısı hörmətli Ziyəddin müəllim rəhbərliyi ilə operativ qərargahın üzvləri mütəmadi olaraq yerlərdə, yaşayış məntəqələrində, Quba şəhərinin ayrı-ayrı insanlar çox toplaşan məkanlarında, ictimai yaşa obyektlərində, apteklərdə, mağazalarda mütəmadi olaraq reydlər keçirirlər. Əhali arasında geniş miqyaslı maarifləndirmə və izahat işləri aparırlar. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargah karantin rejiminin sərtləşdiyi şəhər və rayonların sakinlərini ciddi şəkildə qaydalara əməl etməyə çağırır.